Xaçmaz Xudat yolunun üzərində yerləşən avtomobil körpüsü uçub. Qudyal çayın üzərində yerləşən körpünün uçması nəticəsində bir minik maşını çaya düşüb. Bir piyada, iki sərnişin xəsarət alıb. Ölüm halı qeydə alınmayıb. Yaralılara yardım göstərilir. Körpünün yerində yeni avtomobil körpüsünün inşası qərara alınıb. Bu barədə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi məlumat yayıb.